Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Lamiyə Çerpanova ilə Yad Xəbər efirdədir. Şəmkir rayonu Əli Yaqublu kənd sakinləri bələdiyyədən, icra nümayəndələrinin əlindən bezdiklərini deyirlər. Hətta o qədər beziblər ki, İpək yolunu bağlayıb nümayiş keçirəcəkləri ilə təhdid edirlər. Kim bilir, bəlkə də tələblərini yerinə yetirməsələr dediklərini edəcəklər. Belə ki, sakinlərin əsas tələbi plana düşmüş pay torpaqlarının düzgün qiymətləndirilməsidir. Fermerlər deyir ki, necə olur 8 sot torpağa 25 min, 64 sot torpağa isə 5 min manat pul verirlər. Doğrudan da, hörmətli icra nümayəndələri, siz bu hesablamaları, dəyərləndirməni hansı üsullarla aparırsınız? Elə vətəndaşlara da, mənə də maraqlıdır. Hörmətli prezident, sizdən xahiş edirik. Gəlin görün, bizim bu icra məmuru, bunlar hardan aldılar altlarında xarici maşınları, ev eşləri, kreditdə batanlar indi ev eşi tikirlər. Şəmkər rayonunun Əli Yaqublu kənd sakinləri icra hakimiyyətinin və yerdə icra nümayəndələrinin öz başnalığından narazıdırlar. Sakinlər deyir ki, onlara verilən pay torpaqları plana düşüb, həmin ərazidən İpək yolu keçəcək. Ancaq sakinlərin dediyinə görə icra nümayəndələri torpaqlarda düzgün qiymətləndirmə aparmır və saxta sənədlər hazırlayırlar. Mən üzümü tuturam bizim prezidentə, cənab prezident, bizim başımıza kənd sevəti, bələdiyyə, onun mavini nə işlər gətirib onu Allah bilir. Bax, mənim buradakı olan firmamdır. Bu firmanı... Bu fermanı götürüb 4000 pul verib. Bax, bu fermanı yerləşdirib, baba, o boş torpağa, Sadıqov vilayətə, vilayətə. Burada yazır 80.000 manat pul. Mənim bu toylamın pulu, bu toylamın pulu, bax, ora adıyıb. Onu da aldılar Məmmədov Nürəddin, kənd səveti. Məmmədov Nürəddin, on bələdiyyə sədri. Ramil, Həsənov Ramil, onun mavini. Bax, mən indi kimə müraciət edirəm? Mən sizdən altı dərəcədə xahiş edirəm ki, mənim bax bu heyvanlarım, nə zulümlə mən heyvan eləmişəm, özüm də ikinci qrup 50-yəm. Devlətdən mən pul götürmüşəm, kredit götürmüşəm, pensiya ilə mən bu heyvanları almışam. Bax, indi mən buradan köçüb hara gedim, mənim elə bir imkanım da yoxdur ki, mən gedən bir yerdən bir toyla tükəm. Bu pulu bir belə rüşvət almaq olar, bir belə korrupsiya olarmı? Mən sizdən artıq dərəcədə xahiş eləm, bizə köməklik elə. Bu milləti yazıqdır. Valla bu millətə hörmət lazımdır. Bu millət həməşə sizi dəstəkləyir. Sizin arxanızdır. Cənab prezident, bizim də torpağımız, pay torpağımız bu yol çəkilişinə düşübdü. Bizə nə müqavilə göstəriblər, nə bir şey göstəriblər. Heç nə göstərilmədən bizim fiktiv dokumentlərə qol çəkdirib, sotu bilmirəm, 300 manatlarına pul veriblər, alladıblar, müqaviləni üzə çıxartmayıblar. Mənim şikayətim budur ki, haqq, ədalət öz yerini tutsun, mənim öz torpağıma nə düşürsə, mənim pulum verilsin sizin sayənizdə, sizin başda olmağınızla. Bu işlər düzəlsin. Deyim, bu yerə 8 sot yerə 24.500 manat pul veriblər. Mənim 63 sot yerimə 5.587 manat veriblər. Xahiş edirik. Bu araşdırılsın. Həqiq ədalət öz yerini tapsın. Sizdən artıq dərəcədə xahiş edirik. Bizim kəndin cəmaatı qalxıb nümayiş eləsin, İpək yolunu kəssin. Bunlar belə bir şəraiti özləri yaradır. Prezidentə qarşı qaldırır xalqı, milləti. Özü deyirlər ki, kimə deyirsən prezident? Kimə deyirsən? Sizdən artıq dərəcədə xahiş edirik. Bu kənd məhv olub gedir. Elə bir şey qalmayıbdı. Milləti onsuz da məhv olub. Məhv eləyirlər. Gözün baxa-baxa məhv eləyib sıradan çıxardırlar. Ha, qardaş, bunlarda qorxu yoxdur. Deyirlər kimə deyirsən deyir. Kimə deyirsən deyir deyəndə bizim qayda qanun budur. Bizim sizdən başqa deyiləsi adam yoxdur da dövlətdə. Sonda onda deyək ki, hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Bəzən insanın həyat şəraitinin ağırlığı ona özünə ölüm arzulamağa məcbur edir.
Gülövşə İbişova kimi. Gülövşə xanım Füzuli rayon qaçqınıdır. 20 ildən artıqdır ki, bir yataqxananın zirzəmisində yaşayır. Gülövşə xanım deyir ki, bu illər ərzində bir nəfər belə itirib axtarmayıb ki, görəsən mənim qaçqınım hardadır. Ölmək bundan yaxşıdır. Vallahi ölməmə razıyam dayı. Erməni vurub məni orada öldürür. Heç gəl çıxmayaydım bura. Füzuli rayon qaçqını Gülövşə İbişova dözülməz şəraitdə yaşayır. 20 ildən artıqdır ki, Qaraçuxur qəsəbəsi Cəlal Qurbanov küçəsi 15 ünvanındakı yataqxananın zirzəmisində məskunlaşan Gülövşə xanım yaşadıqları acınacaqlı şəraitdən ailəlikcə xəstəlik tapdıqlarını deyir. Üstəlik yoldaşın ruhu xəstə olduğunu bildirən şikayətçi bu kiçik və dözülməz bir otaqlı evdə onu saxlamağa şəraitin imkan vermədiyini deyir. 93-dən qaçmışam. Bir adam girib deməyib ki, görüm bu insan qaçıb harda yaşayır, nə yer, nə içir. Heç maraqlanmıyor. Maraqlanmıyorlar, heç kim maraqlanmıyor. Deməyib, mənim qaçqınım burada harda yaşayır. İşılıb qoşuram, bax 8 plata qoşub yandırıram. Neynə biləm, güzdür, patlayır, qazım yox. İşıqdır, patlayır da nə qoşanır, güzdür. 8 plata qoşuram qışda. İndi bax, mənim kanalizasiyamı çəkinən, əlzümü yürəm, badvalı, bax, belə vurmuşam çəkicilə, badval axır. Bax, qoşmamışam, oradan da çək. Badval axır su. Qalardan ara gedir? Axır badvalın altını neynə məliyəm? Haradan kanalizasiya qoşmalıyam? Kanalizasiya sistemi yoxdur. Yoxdur, qoşa bilmirəm, imkanım yoxdur. Bax, plətədir. Bişmişim burada bişir. Hamamım yox, tualetim yox. Burada qızdıran paltarı, burada, bax, bir de maşınla yürürəm, suya çəkirəm. Burada ancaq yatıb durmam, çinməmiz, yeməmiz, içməmiz buradır. Hamısı buradadır. Hamam yox. Yox, nə hamam yox, nə tualet, o tualeti deyək o başda, iyidən girmək olmur içinə. Gedirsən növbə ilə düzülmüşük, mənim kimdə buradakılar yaşayır. Bax, belə zülm çəkirik. Özüm asma bronxda olmuşam burada. Yoldaşım nervinoji xəstədir. Bu saat küçələrdədir. Gecə mən onu içədə saxlaya bilmirəm. İki otam olar ki, birinə salam qapıya bağlayam. Həkim aparam, həkim götürmür. Resep yazır bu boyda. Nə deyib götürmür? Deyər belə dəli deyə salam dəlixana, nervolojudur, bunu malcə elə. Mən də ona pul tapıram, resepi alam. Bu da 200-300 matım, bu saat resepi alıb, qalıb əlimdə, qadan alıb. Resep müddətdir ki, xəstədir. Bu da 3 ildir, 4 ildir, o xəstəliyi tapıb. Bəs özünüz? Özüm də belə gedirəm, yaxşı ki, şadır evlər var, orada qabiyyə qətib balamı saxlayıram. Qabiyyə nə işləyirsiniz? Hə. Günə nə qədər malcə? Günümə 10 mat pul alıram. Günə 10 mat? Hə. Yaşamaq 10 manatdan yaşamaq olur mu? Olmur ki, qırıq-qırıq artırdı, gəsəb ballarım yerə gətməsən, dolana bilmirəm, qadan ürəyəmə. Maddi cəhətdən körlük çəkən ailə müxtəlif dövlət qurumlarına müraciət etsə də, heç bir nəticə əldə etməyib. Belə ki, Gülövşə İbişovanın dediyinə görə, dəfələrlə sosial yardım üçün müraciət etsə də, ona sosial yardımın düşmədiyini bildiriblər. İki uşağı ilə xəstə ərinə baxan şikayətçi xanım indi onlara yeni ev verilməsini və maddi cəhətdən köməklik edilməsini istəyir. Gələsən, qəbunda. Qəbunda boşlamayıblar, ona şikayət eləmişəm. Cavab yazmır, göndərmir, baxmır. Suraxanı qeydiyyatındayam. Qaşqınkomda oradadır. O da gəlib, heç birim belə baxmır ki, belə qaşqınım harada ölüb, harada itib. Bu nə yaşamaqda yaşayıram? Maa sosial vermir, gedirəm sosial yerinə, maa deyil, sağ sosial düşmür. Ged işlə, balların yek, ged işləsin. Harada iş yeri var işləyəm? Özüm uşaqlığımda işləyirəm. Uşaqların neçə yaşı var? Oğlum 8-də oxuyur, qızım da 19-da keçib biri. O biri qızım da gedib ərə. Yoldaşım da xəstə. Hə, deyir, sosiala düşmür. Prezidentimə yalvarıram. Allah ona can sağlığı versin. Maa bir evinə təmin eləsin məni. Mən yazıqam. Tabi, bəsdir. 93-dən belə evdə yaşayıram. Evə qatan alım. Bu, Mehriban xanımdan xarş edirəm. O keçibdir, böyüyübdir. Onunla da böyük olsun. Maa ev versin. Qadan al, maa ev versin, yaşayayım, sana qurban olum. Valla bezmişəm, özümü öldürməyə hazıram. Elə canına bezirəm ki, birdən belə şəhətdə yaşayıram. Deyirəm ayalı, işdən gəndə yolda gedirəm, deyirəm o evə gedib çıxmıyım. Daxili İşlər Nazirliyinə asan xidmətə iş üçün müraciət etməyə adam qorxur. Ona görə yox ki, iş ağır və çətin olur. Ona görə ki, sənədləri qəbul edən işçilər, polis işçiləri ərizələrdən telefon nömrələrini götürür, zəng edir, görüşür, hətta uşaq belə dünyaya gətirirlər. Daha sonra isə heç nə olmamış kimi qadını atırlar, hətta uşağın başqasından olduğunu da deyirlər. İndi təqdim edəcəyim sujet bəlkə də Azərbaycan polisinin imicinə zərbə vuracaq. Neynəmək olar? Mənim işim onları göstərməkdir. Hər halda polisimizin imicini gözdən salan mən deyiləm, özləridir. Bu dərəcədə bir insanın hələ onun Azərbaycan polisi olmağını, hüquq mühafizə orqanında hüquq keşikçisi olmağını kənara çəkirəm.
Bir atanın, bir insanın bu dərəcədə vəhşiliyə, amma mən unutmuşdum ki, bu həmin Elnur Əliyevdir ki, 8 aylıq uşağı doğratdırıb, mənə də paytaxtda yerləşən məscidlərin birində gedib Qurana əl toxundurub ki, bu uşağı götüzdürək, öldürtdürək, səni alıb qanunu zaksı nigahlı həyat yoldaşım eləyəcəm. Biz görmüşük ki, ailə həyatı qurduqdan sonra insanlar uşaq sahib olmaq arzulayırlar. Ancaq bu cütlükdə vəziyyət bambaşqadır. Uşağı tələf edib ailə həyatı qurmağı planlaşdırırlar. Əslində, bu xanımın hekayəsi biraz qarışıqdır. Səliyan rayonundan olan Əliyeva Səidə deyir ki, işə düzəlmək üçün asan xidmətin Sabirabad rayon filialına sənəd verir. Bir müddət keçdikdən sonra Sabirabad rayon polis bölməsinin baş leytinantı Elnur Əliyev Səidənin işə düzəlmək üçün təqdim etdiyi ərizədən nömrəsini götürür və əlaqə saxlamağa başlayır. Səidə deyir ki, müəyyən vaxtdan sonra Elnur onun evinə gəlir və cinsi əlaqədə olurlar. Bu əlaqədən sonra Səidə hamilə qalır, ancaq Elnurun təzyiqlərindən sonra o uşağı aldırır. İnternet səhifəsindən Asan Xidmətin Sabirabad rayon filialında Daxili İşlər Nazirliyinin elan elədiyi müsabiqədə iştirak eləmək üçün, hansı ki Asan Xidmətə işə qəbulundan bağlı, Sabirabad rayonunda polis şöbəsinə yaxınlaşdım, sənədlərimi təqdim elədim orada mən. Sən demə, mən iş məqsədilə ora sənədlər təqdim eləmişəm, orada əlaqə nömrəsi qoymuşam. Orada bir polis əməkdaşı, hansı ki bugün də o vəzifədə, müstəntiq vəzifəsində çalışır, Əliyev Elnur Məhəddin oğlu, baş leytinant. Orada mənim əlaqə nömrəmi götürər, mənə həmin ərəfədə, müraciətdən bir-iki gün sonra zəng gəldi ki, bəs mən əvvəlcə səhv düşdüyün dedi mənə, sonra biraz danışdıqdan sonra mənə etiraf elədi ki, mən səni sənədləri verməyə gələndə görmüşəm, növrəni də həmin sənədlərin içərisindən əldə eləmişəm, səndən xoşum gəlir, səndən münasibət yaratmaq istəyən filan, polis əməkdaşı olduğuna görə həm o iş ərəfəsində mən biraz sözün düzə ehtiyat elədim, əlaqəmi kəstim bu adamdan, onda da mən anam dünyasını dəyişməmişdi. Elə oldu ki, 2015-ci ildə mənim anam Rzayeva Sevil yüksək qan təzyiqindən dünyasını dəyişdi, Səliyan rayon mərkəzi xəstəxanasında vəfat elədi. Evin tək övladı idim və həmin anamdan qalan evdə mən başladım tək yaşamağa. Və bu Əli Evinur mütəmadi mənə əlaqə saxlayırdı, telefon əlaqəsi yığırdı, zəng vururdu, mənə görüşmək istədiyini deyirdi və mənə qarşı ciddidir, ciddi niyyətdədir. Bir müddət keçəndən sonra, təxmini dekabr ayı idi, mən gördüm ki, mənim telefonuma bir yaşadığım ərazinin şəkilləri WhatsApp proqramı vasitəsilə atıldı ki, mən artıq buradayam, mən yaxındayam, aç qapını filan, qonum qonşulardan səsə düşməməyə görə mən açdım, üzbəüz gəldim bu adamla. Elnur Əliyev məndən zorla cinsi əlaqədə oldu. Və mənə, bəli, həmin müddətdə və mənə eşq elan eləməyə başladı ki, bu bizim aramızda qalsın. Belə də onsuz da sən deyəsən də, onsuz da sənə inanmayacaqlar. Bu bizim aramızda qalsa daha yaxşı olar, çünki mənə biraz vaxt ver, mən bir müddətdən sonra səni üzə çıxardacam, evdə valideynlərimə deyəcəm. Bu minvanla biz bir neçə ay yaşadıq. Mən hətta yaxın qohumlarıma da artıq bildirmişdim ki, mən ailə qurmuşam. Mən bir dəfə üzrəm hamilə oldum. Elnura bu barədə məlumat verdim, amma o uşağı məndən israrla abort olunmağını tələb elədi. Bu uşağı mənə məcburi tələf elətdirdi, Elnur Əliyev. Mənə bu uşağı tələf elətdirdi. Bundan bir müddət sonra mən ikinci dəfə hamilə oldum. Artıq mən bu Elnura bu barədə məlumat verdim. Yenə də təbii ki, təpki göstərdi, uşağı abort elətdirmək istəsə də mən razılıq vermədim və artıq mən öz sözümü dedim ki, sən mənə ciddisənsə, belə söz verdiyin vətəri yerinə yetir və uşağı dünyaya gətirim. Artıq olmaz. Həkim də bunu qadağan eləyib ki, sən bir də ana ola bilməzsən. Bu sənin səhhətin üçün də çox pisdir. Bu minvanla mən artıq hamiləliyim irəlləməyə başladı. Səidə deyir ki, ikinci hamiləliyi dövründə həm Elnur, həm də Sabirabad rayon polis bölməsinin rəisi Mübariz Quliyev ona təzyiq edir, hətta pul belə təklif edirlər. Elnur Əliyev və onun idarə rəisi Mübariz Quliyev, hansı ki Sabirabad rayon polis şöbəsinin rəisi, başladılar mənə təzyiqlər eləməyə, pul təklif eləməyə,
hədə qorxu gəlməyə. Bakı şəhərində yerləşən 9 saylı qadın məsləhətxanasında, səfərlərsə yeni Əhmədlidə yerləşir o. Orada dünzailə doktor var. Sən demə, bu, mən gördüm ki, Nur həmin ərfətə girdi o qadınla, dünzailə doktorla danışdı orada ki, bu uşaq 6 aylı uşaq idi, təcili götürülməlidir. Amma ona belə bir söz dedi ki, Tünzali doktor Elnur Əliyevə, bəs uşağı götürəndə qan axmaya düşər ölər, o dedi ki, problem yoxdur, kimsəsi yoxdur, mənəm, heç nə olmaz. Mən bunu eşitdim və o ərazidə təbii ki, mən oradan uzaqlaşdım. Yəni sizin kimsəsiz olduğunuzdan istifadə eləmək Bəli, hər an Elnur Əliyev onsuz da ondan istifadə, əvvəlindən ta ki istifadə edirmiş. Mən bugün başıma gələnləri nəticə itibarilə görürüm ki, Elnur Əliyev, Əlbəttə ki, mənim kimsəsizliyimlə və özünün tutduğu vəzifəsindən, arxasında olan Mübariz Qoliyev kimi bugünkü gün hansısa 6 aylıq, 7 aylıq, 8 aylıq uşağın abortunda iştirakı olmağın, utanmadan, çəkinmədən danmayan, Elnur Əliyevin bugünkü gün nişanlı olmağın, utanmadan, çəkinmədən danmayan bir adamlar olarsa, əlbəttə o çəkinməz, əlbəttə o qorxmaz. Nəysə, bu minvanla uşaq dünyaya gəldi, biz xəbər elədik qonşularımın vasitəsilə ki, artıq bu uşaq dünyaya gəlib, buna ad vermək lazımdır, buna filan. Dedi, get əxlaqsızlıq elə, uzaq başı sənə verəcəyim pul 100 manat olar. 100 manat da bugünkü gün hamı bilir ki, yeməyi, bezi, bunlar çatası deyil. Get, neynirsən elə, mənə bir elə təzə uşaq dünyaya gətirdiyim vaxtda da mənə bir şillə də vurdu ki, məni nişanlayıblar, məndən əl çək, mən ailə qururam. Sən filansan, besməkansan, pis-pis sözlərlə, təhqir, söyüş, əl qaldırmaq. Mən həmin Elnur Əliyevin mənə qarşı hamilə vaxtımda işlətdiyi zorakı hərəkətlər, keçdiyim streslər nəticəsində mənim uşağım 21 dekabr 2016-cı il tarixdə Salyan rayon xəstəxanası dünyaya gəldi və ayağından, sol ayağından əlil kimi doğuldu, qüsuru doğuldu. Elnur Əliyev bunu mənə indiki günə qədər də tez-tez o qüsuru mənə başıma vurur, insanlığa yaraşmaya, sığmaya şəkildə öz övladını Ələ salır, uşağı dünyaya bir uşaq da gətirə bilmirsən, səni gərək boşum şikəs uşaq doğmuşsan, belə-belə şeylərlə başlayır zarafat eləməyə, ələ salır məni. Səidə deyir ki, Elnuru Daxili İşlər Nazirliyinə şikayət etdikdən sonra o Səidə ilə evlənir. Müəyyən vaxt keçdikdən sonra isə Səidəyə boşanma davası açır. Elə oldu ki, mən gördüm artıq dözə bilmirəm təklik, uşağın xərcləri öhdəsinə gələ bilmirəm. Mən Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vurub bu barədə Elnurun Mənə gəldiyi hədələrə baxmayaraq məlumat verdim. Və bundan bir müddət sonra yaşadığım Salyan rayonuna nümayəndə gəldi. Şəxsi heyətlə iş üzrə idarə edən Əsgər Məmmədov adlı bir nümayəndə gəldi. Yerindəcə araşdırılma oldu. O mənə sual verdi ki, mən 10 ildən artıqdır bu sistemdə işləyirəm. Mən hələ uşağını birbaşa boyun alan ata görməmişəm. Necə sübut eləyərsiniz ki, bu onun evladıdır. Mən... Təbii ki, analiz üsulunu mən ona desəm də, o dedi ki, bu çox bahalı bir prosesdir, bu maddiyyat tələb edir filan. Dedim, onda əgər elədirsə, bu bilir ki, bunun evladıdır. Qəbul eləsin, eləmirsə də bu variant. O dedi ki, başqa üsulla mən özümdə olan neçə vaxtın yığılıb qalan səs yazılarını həmin nümayəndəyə təqdim elədim. Hansı ki, uşağın xəbərin verməkdən tutmur, ta doğul şikayət eləyən günə qədər. Ki, danışıqlarımızı etiraf eləmək ki, evladımdır, bilirəm, amma istəmirəm, qoy ölsün, qoy tələf olsun, qoy filan. Bundan sonra Elnur Əliyev, hansı ki, şikayət gününə qədər mənə əl qaldıran, öz uşağına dünyaya gəldiyinə görə polis əməkdaşı, Azərbaycan polisi lənət oxuyan Elnur Əliyev qaça-qaça mənim evimə gələrək, hansı ki, uşağının üzünü bir ayda doğulan uşağının üzünü görməyən Elnur Əliyev, Gələrək, artıq ürəyimdə atalıq hissləri oyanıbdır. Anam mənə deyib ki, uşağın üzünə bircə dəfə bax, ürəyində atalıq hissləri oyanacaq. Səni hamı qəbul eləyir evdə, artıq bu barədə də bilirlər də. Biz nigaha girək, bundan sonra sən mənim ailəmsən, uşaq da mənim evladımdır. Hətta mən ona etiraz eləyirəm ki, bilirəm, nigaha salacaqsan öz işivin xatirinə, üstündən məişət pozğunu adı götürülməyinə görə sən sonra bizi... Yola salacaqsan, o inkar eləyir. Bax, burada mən sizə təqdim eləyə bilərəm. Necə ki, oldu, mən onu sonra seçəcəm. Bəli, bəli. Necə ki, dediyimiz bəli, başıma gəldi. Bəli, dediyim qorxduğum da başıma gəldi. Məsələ ilə bağlı olaraq Elnur Əliyev və əlaqə saxladıq. Araşdırma aparılıbdır, onunla da bağlı qərar qəbul olunubdur. İndi sizə
sizdən nə məsləhət deyim, bilmən bu xəbərxətini axtarırsınız, yoxsa nə işin var, başa düşmürəm mən bir kişi. Bunu iddia edir, yaxşı edir, o nə iddia edir eləsin mən, mən neyim ki mən? Ümid edirəm ki, bu görüntülərdən sonra Daxili İşlər Nazirliyi bu cür halların baş verməsinin qarşısını alar. Nə də olmasa, ortada bir qadının və günahsız körpənin taleyi var. Bax belə, hörmətli tamaşaçılar, əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizim WhatsApp nömrəmizə göndərin. Heç şübhəsiz ki, sizin də səsinizi eşidən tapılar. Audio Jungle.